Salam, realdasız. Asan xidmətin təşkilatçılığı ilə beynəlxalq forum keçirilir. Beynəlxalq forumda yerli nazirlər, bir çox qurumların rəhbərləri ilə yanaşı xarici ölkələrdən gələn qonaqlar da iştirak edir. Özbekistan, Qazaxıstan, İndoneziya, Moldova kimi ölkələrdən nümayəndələr hazırda buradadır. Yaxın dəqiqələrdə Birləşmiş Millətlər Təşkilatının rəsmilərinin də çıxışı gözlənilir. Hazırda isə Prezidentin köməkçisi, Prezident Administrasiyasının hüquq mühafizə orqanları ilə iş şöbəsinin müdiri Fuad Ələsgərov çıxış edir. Bu dövlət orqanları tərəfindən xidmətlər göstərilməsində vətəndaş məmnunluğunun və şəffaflığın təmin edilməsi, korrupsiya hallarının qarşısının alınması, innovativ yanaşmaların və müasir texnologiyaların tətbiq edilməsi, dövlət qulluqçusu vətəndaş münasibətlərində yeni düşüncə tərzinin formalaşdırılması ideyalarını rəhbər tutan yeni xidmət modeli yaradılmış və bu model özünü uğurla doğurmuşdur. Bu uğur həm ölkə vətəndaşlarının müsbət rəyində, həm də beynəlxalq səviyyədə göstərilən maraq və münasibətlərdə özünü təcəssüm edir. Asan xidmət təcrübəsi artıq bir sıra ölkələrdə tətbiq edilir. 2015-ci ildə Birləşmiş Millətlər Təşkilatının dövlət xidmətləri mükafatına, 2019-cu ildə isə rəqəmsal idarə etmənin tətbiqi ilə dövlət xidmətlərinin inkişaf sahəsində xüsusi mükafatına layiq görülən asan xidmət Azərbaycan brendinə çevrilmişdir. Dövlət xidmətləri göstərən qurumların asan beynəlxalq asosiasiyası yaradılmış İSESK-ya üzv olan dövlətlərdə və Afrika ölkələrində dövlət xidmətləri sahəsində müvafiq beynəlxalq təşkilatlarla birgə asan mükafatları təsis olunmuşdur. BMT-nin İnsan Hüquqları Şurası dövlət xidmətlərinin şəffaf, məsuliyyətli və səmərəli çatdırılması vasitəsilə insan hüquqlarının və davamlı inkişaf məqsədlərinin təşviqi adlı qətnamə qəbul edərək beynəlxalq təşkilatları asan xidmətin uğurlu təcrübəsini təşviq etməyə çağırmışdır. 2022-ci il dekabr ayında ilk asan xidmət mərkəzinin fəaliyyətə başlamasının 10-cu ilini qeyd edəcəyik. Bugün asan xidmət mərkəzlərində vahid məkanda müxtəlif dövlət qurumları, həmçinin özəl şirkətləri tərəfindən ümumilikdə 360-dan çox xidmət göstərilir. Fəaliyyət dövründə asan xidmət 60 milyona yaxın müraciət üzrə dövlət xidmətlərinin göstərilməsini təmin etmişdir. Keçirilən rəy sorğularına əsasən vətəndaşların xidmətlərdən məmnunluq əmsalı 99,8% təşkil etmişdir. Asan xidmət konsepsiyasının gətirdiyi digər bir yenilik xidmətin fəaliyyətə başladığı ilk gündən könüllərin cəlb edilməsi olmuşdur. Könüllər öz müsbət enerjiləri və müasir dünya görüşləri ilə vətəndaşlara xidmət sahəsində yeni nəfəs gətirmiş, beləliklə də Azərbaycanda könüllük hərəkəti geniş vüsət almış və hazırda ictimai həyatın bütün sahələrində öz səmərəsini göstərməkdədir. Ümidvaram ki, forumda aparılacaq geniş fikir mübadiləsi və məhsuldar müzakirələr dayanaqlı və innovativ dövlət xidmətlərinə nail olunmasına öz töhfəsini verəcəkdir. İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti, Bakı şəhəri, 14 dekabr 2022-ci il. Diqqətinizə görə təşəkkür edirəm.